Salam aleyküm, benim ismim Şamurat Fabek. Hazırki vaxtda TATU tələbəsiyəm və şunindik Data Oku Mərkəzinin web təhsildəş yönəlişində təhsil alıb gəlməkdəmən. Bu sahəyə kirib gəlişdə məndə əsasi səbəblərdən biri bu. Yaşlılıq peytində oyun oynayışqa qızıqardım və bu oyunlarını qanaqa yaratılırdı və qanda işlənirdi. Şunaqa sağollar arqalı min təhsildəş sahəsəyə kirib gəlməkdəmən. Bundan təşqəri min sportlər bilən həm fal şüqlərəmən. Bələrdən futbol nəş və stol tennisi. Gələcəkdəki maqsadlarım məngə əsasən motivasiya baxışlaydı. Hazır vaxtda küllük işlərim şülərdən ibarət ki, yəni təlim alış, irtələb və şüqlükdən ki, yəngə dəsulləş bilən şüqlənəş. Mən qəbraq yalqovlik və bekarçılıqdən uzaqa yürüşkə hərəkət qılamam və şüngə oxşəkən insanlardan həm uzaqa yürəməm. Mən gələcəkdə əsasi maqsədim yaşı dəsturçı bolu bitişiş və insanlara faydəsi gədəgən yəngidən yəngi dəsturlar və şüngə oxşəkən türlü xil ilavələ yaratış.